Tehran şəhərində baş vermiş hadisələrdən biridir. Bir neçə illər bundan əvvəl bir nəfər əzadarın dilindən nəql edirlər. Adı, famili, səhvd olub, kitablarda qeyd olub. Dünyanın hər yerində belə dəstələr var. Hər yerində də bu dəstələrə nəzarət edirlər. Kimisi zəncirləri paylamaqdır işi. Kimisi bir nəfəri təyin edirlər ki, dəstə üçün səqqalıq eləsin, dəstələrə su paylasın. Kimisi fəqət nəzarət eləyər nizama, intizama. Dünyanın hər yerində belə bir qayda var. Tehran şəhərində Əbəlfəz aşıqları adına olan dəstənin səqqası, su paylayanı. Dilindən qeyd olunur, özü deyir ki, 11 ildən yuxarı idi ki, mən Əbəlfəzlə Abbas ağanın adına olan əzadar dəstəsində işim su paylamaqlandı. Sinə vurardılar, zəncir vurardılar, əza saxlayardılar, yorulardılar. Tərlərini soyutanda onlara su paylayardım. Məşkim var idi, deyir Həzrəti Abbas adına. O məşki evdən doldurardım, hər gün çıxardım. Gələrdim dəstələrin kənarına, dayanardım orada əzadarlara, fürsət düşən kimi su paylardım. Aman zaman Allah mənə bir oğul övladı vermişdi. Uşağım, övladım anadan gəlmə xəstəliyə düçar olmuşdu. Anadan gəlmə raxit olduğu üçün uşaq gəzə bilmirdi, iflic idi. Hər il mən artıq 10 yaşa gəlmişdi, 11 yaşa gəlib çatmışdı. Tasuva günü, Aşuranın gecəsi, evdən çıxıb əzadarlıq məclisinə getmək istəyəndə gördüm 11 yaşında gəzə bilməyən balam, yataq xəstəsi olan övladım dilə gəldi. Ata, hara gedirsən, dedi. Dedim, balam, Aşura gecəsidir, hara gedə bilərəm ki? Ağamızın əzasına. Dedi, ağa, 11 ildir mən dünyaya gəlmişəm, 11 yaşım var. Bəlkə bugün məni də aparasan əza dəstəsinə. Axı bu gecə Əbəlfəz ağanın gecəsidir. Bu gecə Həzrəti Abbas ağanın gecəsidir. Kim ona daxil düşsə ona nəzər salar. Məni də apar. Bəlkə 11 il bizə nəzər salmayan Həzrəti Abbas bizə də bir nəzər sala, mənə də şifa verər. Uşağımın sözü tutdu məni. Qəhər boğdu məni. Kiçik döyürdü ki, dilə tutaydım. Amma yerində bir söz dedi. Məcbur oldum ki, bir çiğnimə aldım doğma balamı, kişil idi. Bir çiğnimə də aldım Həzrəti Əbəlfəzin adına olan məşki, su dolu məşki. Gətirdim, gəldim məclisə. Belə ki, burada zəncir vururdular dəstə ilə, nizamla. Bizdə dedi, o cür dəstə idi. Qoydum o dəstənin ortasına. Mənim şikəst balamı görəndə ki, gəzə bilmir. Oturub yorpağın üstündə cəmaat bir az da cuşa gəldi və mən orada əlimi qaldırdım, dedim, ay Əbəlfəzlin əzadarları, bu balam 11 ildir yataq xəstəsidir. Bu gecə Həzrəti Əbbasın məclisinə gətirmişəm. Əgər ağam gəldi, ağamdan istəyirəm balama şifa versin. Ağamdan istəyirəm balama nəzər salsın. Əgər mənim ağam gəldi bugün, balama şifa verdi ki, heç, əgər şifaət eyləməsə, əgər balam sağalmasa, daimən bundan sonra Həzrəti Əbbasın adına olan bu əzadar məclisində su paylamayacaqam. Bunu deyəndə gördüm, elə bu sözləri deyə-deyə hamının gözü dolub, sinə vuranlar sinəni daha da ürəklə vururlar, zəncir vuranlar daha da bək vururlar. Hamı təvəssül eləyibdir qapıya, hamı təvəssül eləyib gözü axtarır ki, hamının gözü mənim balamdadır ki, uşağım haçan ayağa duracaq. Nəhayət məclis gedir, amma balamdan xəbər yoxdur. Məclisin axırına çatdıq, balamdan şəfasından xəbər yoxdur. Nəhayət bir də onda gördüm ki, əzadarların məclisi qurtarıb, sinələr, nohələr deyildi, məclis bitdi, zəncirlər qoyuldu yerə. Bir balam qalıb, bir mən qalmışam. Uşağım baxır mənə, gözündən yaş dökür. Allah heç bir atanı, heç bir ananı,
heç bir valideyni öz balasının qabağında aciz eləməsin. Əlimdən heç nə gəlmirdi deyir. Ah, məcbur oldum, yaxınlaşdım. Ağlar göz ilə deyir, balamı bastım qucağıma. Söz tapa bilmədim 11 yaşında uşağa deyim. Amma övladım məndən zirəng idi deyir. Uşaq gördü ki, mən qəhərlənib ağlayıram, tutulmuşam. Dedi, atana rahat olma. Bəlkə elə Allahın məsləhəti bu idi. Allahın məsləhəti budur ki, mən elə şikəs yaşayayım dünyada. Bəlkə Allahın məsləhəti budur ki, mən elə şəfa tapmayım. Mən başqa şeyə görə narahat olmuşdum. Mən narahat olmuşdum ki, axı mən tanıyıram Əbəl Fəzağanı. Axı mən tanıyıram Əbbası. Mən kiməm? Mən üzü qara bir bəndə, nə işin, nə vəzifənin sahibiyəm ki, Həzrəti Əbbasa deyim ki, əgər mənim balama şəfa verməsən, mən sənin əzadarlarıma daha su paylamayacağım. Mən bu günümü ağlayırdım. Mən buna görə çox narahat idim. Gəldim evə, uşağımı, evladımı qoydum otağın içində. Gördüm, yenə balam baxır mənə, ata get dağır. Ağam gəlmədi, dedi. Əgər gəlməli olsaydı, bu vaxtacan gəlmiş olardı. Get ata, Allahın məsləhəti budur ki, mən elə bu cür qalım. Bir çox narahat oldum. Uşağı qoydum öz otağında, keçdim bu biri otağa. Yan otağda hey başladım öz içimdə danışmağa, var gəl eləməyə ki, Allah mən bu nə günah işiydi tutdum. Bir övladımın şikəsli olmaqlığına görə mən Əbəl Fəzağanın qarşısında cəsarət elədim. Hey bu sözləri deyir deyə özüm içimdə narahatçılığımla bilmirəm nə cür oldu. Bir saniyə, iki saniyə, bir sekund neçə qədərsə huşa getdim, yatmışdım. Amma məni balamın səsi ayıqdırdı. Gördüm yan otaqdan evladım qışqırdı, ata! Mən qalxdım ayağa, gəldim otağa. Ata gəl! Ürək eləmədim deyir qapını açmağa, qorxu tutmuşdu bədənimi. Bütün bədənim lərziyirdi, titriyirdi, əsirdi. Bir də onu gördüm ki, illərlə gəzə bilməyən balam qapının dəstəyindən tutub qalxıb ayağa, açdı qapını. Ata gəl, gəl ağamız gəlmiş idi, gəl məni təbrik elə. Baxdım, gördüm evladım ayaq istədi. Sərildik ata bala bir-birimizin qucağına, dedim balam nə cür oldu? Dedi ata sən getdin. Gördüm bir nəfər yaşıl əmmamədə hündür qətli qamətlə daxil oldu otağımıza. Mənə dedi qalx ayağa, dedim sən kimsən? Dedi, bugün ata bala kimə dəxil düşmüşdüz? Dedi, baxın, mən şikəstəm. Dedi, bir dəfə deyilən, ya Əbəl Fəz, qalx ayağa.